Sizə arıçı qidadının astara verik dağlarına yığılan 100% təmiz balını təklif edir. 3 kilo alana 1 kilo hədiyə. Təmiz çıxmasa pulunuz 2 qat geri ödənir. Azərbaycan, Ermənistan, Rusiya baş nazir müavinlərinin həmsədir olduqları 3 tərəfli işçi qrupunun iclası yaxın günlərdə keçiriləcək. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Axar Az reportu istinadən xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyi sözcüsü Zaxarova briefingdə bildirib. Onun dediyinə görə bu həftə ərzində Xarici İşlər Nazirliyi xətti ilə Bakıda təmaslar da nəzərdə tutulur. Diplomatik nümayəndə qeyd edib ki, Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasına əsas olaraq yüksək səviyyədəki üç tərəfli razılaşmaları görən Rusiya Bakı və İrəvanla bütün istiqamətlərdə. O cümlədən iqtisadi əlaqələrin və nəqliyyat bağlantılarının açılması, dövlət sərhədinin delimitasiyasına başlanması, sülh sazişinin razılaşdırılması məsələlərində yaxından çalışmağa davam edir. Rusiya, Azərbaycan və Ermənistanın bir-birinə doğru qarşılıqlı addımlar atmağa hazır olduqlarını qeyd edir. Bununla bağlı yüksək səviyyədə üç tərəfli təmaslarla bağlı işlər görüldüyü də diqqətə çatdırılıb. Nəticə gətirən formatlarda həqiqi işlər aparılır. Bu və ya başqa şəkildə mövcud formatlarda qalaraq işlərin getdiyini görürük. Başlıca diqqəti həmin formatlara həqiqi nəticə verən sənədlərin icra olunmasına yetiririk. Bu nəticəni hər kəs bütövlükdə region hiss edir, deyə Zaxarova fikrini tamamlayıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.